binamız uçur, pis vəziyyət deyil. Nədə bura ünvanlı deyil zəhmət əliyib? Nə Heydər Əliyev bir durub ki, mənzil 46 mənim evim yanıb, Həsənovə Roza. Nəydən yanıb? Qazdan, yaz yeridir. Yemək pişirirdik qazdan, qəfil alışdı. Sizdə məişət qazı yoxdur? Yox, yox. Ev binamızdakı bərbat gündədir. Köhnə binalar. Deyək, görürsünüz, da faktimi çəkə bilərsiniz. Binamızda çox pis aldadır. Neçə ildir, 26 ildir burada yaşayıram. Bax, bura təmiz uçur, neçə dəvə, bax, bizim icra hakimiyyəti gəlib. Sonra bizim Qaşqınkom mal müəllim var, mal müəllimin köməkçiləri var. Gəldə bura neçə dəvə baxdılar. Dedək, bura uşqu vəziyyətindədir. Bura təmiz söküləcək, dağılacaq, köçüləcək bura. Bizə tam hazır vəziyyətdə yıxdılar ki, bura uçur cəmatın yaşayış yeri deyil, dağıntı yeridir. Sonra nə tərdə? Məsgün aşırma, əsələt qaçqındır, yox? Bəli, bəli, qaçqındır. Kəndilə məsgün aşırmasın. Mən qaşqındı öyle, mən yerliyəm, yoldaşım qaşqındı, Yerəvan qaşqınıdır. Biz 95-ci ildə, yox, biz 95-də gəlmişik, RT-nin işçiləriyik, RT-dən gəlmişik. Birinci, burada 90-cı ildə qəşək qaz var idi. Bu, Sovet devri dağlandı, bu qazlar tamam bağlanıldı burada. Qaz əldən götürəndi. Sonra başladıq. Neçə ailə məsgün aşıb, bilmirsiniz təxmin? Qaşqınlardan, ümumi haradasa var bir, 50 ailə olar da, 50 ailə olar məncə. Var haradasa, əməlli ailə var. Biz ərzə yazdıq, nə qardıqsa bizim sözümüzə baxan olmadı. İki binadır, birində axar qaz var, birində yoxdur. Ərzə yazdıq, Bakıya yazdıq, eləmişik hər yana. Bakıya da qaz idarəsinə, buran qaz idarəsinə, hər yana eləmişik. Bizim çağızlarımız bilmirəm də, o vaxtı verdilər ora. 25 ildir bu da yataqxanada yaşayıram. Xeyr, yerliyəm. 25 ildir bu da yataqxanada yaşayıram. Yəni, siftə gələndə qaz olubdur. Zavod dayanandan sonra qazımızı da dayandırdılar. Hacıbəyov 2-də qaz yanır, nətər olur. Bu ikisi də RT-nin yataqxanasıdır. Heydər Əliyev 1 drop 2-də özdə ulu öndərimizin adını daşıyan bir adresdə qaz olmaz. 91-ci ildən qaşqın düşmüşük, Laçın qaşqınıyıq. Bura siftə biz gələn ili qazlar yanırdı. 1-2 ildən sonra qazlar kəsildi. Yanımızdakı obşteylər çəkildi, RT-nin obşteyildi ikisi də. Qaşqınlar olan binanın qaçını kəsir. Səbəb kimi göstərilə, qazını çəkilməməyini? Valla, dedilər ki, bura çoxda deyil, bilmirəm. Nə dedilər ki, bir bəhənini kəsdilər. Üç-dörtdə... Hə, Avriyanlı... Hə, Avriyanlı bəni... Uşqun binadı neçə vaxtı, dedilər ki, köçürük, aynı önləri yığdılar. Elə ki, gəldilər, araya kim düşür, düşməzsə, dedilər ki, yox, ta, bura yaxşı binadır. Yaxşılığını da çəkin, göstərin. Hə, RT-nin işçisiyəm, RT-dən almışam bu, gəlir, göndəriblər bizi bura. Yoldaşım Yerəvan qaşqınıdır. Bizim binanın bir tərəfi uca köçüb, bir tərəf köçübdür. Şəxsən bu axırıncı zəlzələdə mənim evim, otağım. İndi bizim üçün evdir. Mənim otağımın bir tərəfi uçub, əylifdir. Yola gedir. Bu boyda aralanıb zəlzələdə. Yəni, bura qəzalı binadır. Bura heç nə baxan var, nə eləyən var, nə maraqlanan yoxdur. Yəni, buradakı cəmat ya öldü, ya qaldı, heç kimin vecinə döyür. Biz ki, zəhərlənən var. Zəhərlənən var, skorundan apardılar. Neçə nəfər olar təxmin? Onlar 5 dənə aldı. Skoru gəldi məncə. Hə, 5-in ağdı, 6-sı var, 6-sı. 6-sı nə qədər? Nə qədər də mal, nə qədər şirniyyət sat, hamısı ət, halva, hamısı xarab oldu. Miti, zat, təmiz. Ölənin elə anası da ölmüş kimi zorla apardılar. Boğuldu o keçdi ki, keçdi, ölü yəsin. Burada xalodenik olub? Bəli, xalodenik. Nətər qaz olub? Dopu qaz, nəsə, böyük qaz. Balaca dopu qaz olub. Balaca yaşıl rəngli qazlardan da yəram. Yanıqın söndürən kiçiləri çıxarıb qoyulur. Oradadır balon? Hə, oradadır. Harada dəmi balon, harada? Aşağı düşürüflər. Bunlar da indi yandı, bunlar da indi yandı. Xaladeynin qapısından. Bu qaz balon deyil lan, başqasından. Yox, bu qaz deyil. Yəni, qaz səndə, doqdan istifadə edir.